Herkəsə salam, bugün sizə Oriflame-in 15-ci kataloqu haqqında məlumat verəcəm. Kataloq 29 oktyabrda açılacaq. İlk öncə Zevua-nın yeni pomadasını bizə təqdim ediblər, 26 rəngi var. Pomada haqqında nə deyə bilərəm, məndə nümunələri var idi, o qədər sevdim ki, mən bu pomadanı... Pomada çox pigmentləşdirilmiş pomadadır, yəni dodaqdan hansısa bir vasitə ilə dodaqdan çıxardıqda, pomadan sildikdə, yəni rəng dodağa hopmuş vəziyyətdə qalır və 12 saata qədər davamlılığı var sildikdən sonra belə. Mən bu pomadaya yarım mat deyərdim, çünki vurduqdan bir neçə saat sonra pomadanı hiss eləmirsiniz, amma pomada dodağınızda qalır. Mənim çox xoşuma gəldi, tərkibində bir çox yağlar var ki, dodağa qulluq edir. Bu isə qışda xanımlar üçün önəmlidir, dodağı çatlatmır. 10 manat 90 qəpiyə çıxıb pomada. İkinci endirimdə olan mənim ən sevdiyim turşdur. Zevua-nın çox funksiyalı turşu 12 manat 90 qəpiyə çıxıb. Bu, yaxşı qiymətdir. Zevua-nın endirimləri davam edir. Davamlı tonal əsas 20 manata çıxıb. 8 rəngi var. Hər xanımın dərisinə uyğun rəngləri var. Seçə bilərsiniz. Və super aksiya. Super aksiyanın şərtləri də var. Hər 30 manatlıq alış-verişə bu gördüyünüz üçlü dəst 20 manata əldə etmək mümkündür. Əgər məsləhətisizsə, onda 20%-də indiriminiz var təbii ki. Pomadan da rənglərini seçə bilirsiniz, tonalinin də rəngini seçə bilirsiniz, tuşun da rəngini seçə bilirsiniz. Çox qəşəng aksiyadır. Zevua-nın göz qələmi məndə var, qara rəngi. Super davamlılığı var. 3 manat 90 qəpik. Bir mənfi cəhəti var ki, sildikdə və yaxud yuduqda yayılır. Təmizləmək biraz çətindir. Amma qalıcılığı da əladır. Blesk 6 manata. Korrektor sevənlər 6 manat 60 qəpiyə. Zevua-nın Illuskin korrektoru. Bu super korrektordur. Qiyməti də əladır burada. Hamının tanıdığı Zevua-nın qaşlar üçün dəsti 13 manata əla qiymətdir. Yeni məhsullar da var bu kataloqda. Biri odur ki, nar və süpürcə kolu ayaqlar üçün krem adlanır. Ətri də var burada. Gül ətri gəlir. Narın ətrindən heç əsər əlamət yoxdur. 4 manata. Oriflame-in Fit Up adlı ayaq kremləri super olur. Kimin ayaqlarına çatlaqları varsa baxa bilər kremlərə. Yeni məhsullarımız Şirin Yuxu Zamanıdır adlanır. Yuxu maskası. Yuxu üçün rahatlayıcı sprey və masaj yağı. Keçən kataloqun yenilikləri idi. Şvedi Spa. Bu dəfə isə üz dərisini dərindən təmizləmək üçün dəst adlanır. Birincisi maskadır. İkincisi isə suda həll etmək üçün vasitədir. Üzü yumaq üçün. Love Naturals-ın yeni dəsti var burada. Dodaq balzamı, üz üçün qoruyucu krem və qoruyucu əl kremi. Ətri biraz qəribədir. Kimin bal ətri xoşuna gəlirsə, baxa bilər, mənim xoşuma gəlmir. Mən yalnız endirimləri göstərdiyimə görə kataloqu çevirirəm. Böyük həcmli duş gelləri Discover-in 400 milli 5 manata super qiymətdir. Bu kim sevirsə, bunlar hər ikisinin ətri superdir. Kişilər üçün antiperspirantlar dezran şəklində 6 manat 50 qəpiyə. Bunlar həm parfum kimi, həm antiperspirant kimi istifadə etmək olur. Yəni, vurduqdan sonra ətir istifadə etməyə ehtiyac qalmır. Super bir şeydir. 24 saatda müdafiə edir.
Qadınlar üçün isə bədən spreyləri var burada 6 manat 50 qəpiyə. İndirimlər olmayan səhifələri belə çevirəcəm. Siz də baxasınız deyə. Bunlar adi qiymətlərdir. Colorbox-dan var burada. Bunların onsuz da qiymətləri aşağı olur. Görürsünüz qiymətləri yəqin ki. Jordani Gold'un dəb ikonası pomadasına indirim var. 13 manata bu yaxşı qiymətdir. Kataloqun ortasında belə bir mini kataloq var. Bunu ayrıca videoda çəkəcəm. Burada da 50%-ə qədər indirimlər var. Bir sonraki videoda onu çəkərəm. Yeni məhsullar var burada. Aksesuarlar deyək. Plet palantin adlanır. İki tərəflidir. Bir tərəfi tünd qırmızı, bir tərəfi rozuvi. 20 manatadır. 3 istifadə üsulu var. Şərf kimi, plet kimi bürünmək üçün bütün bədənə. Bir də örtük kimi divanın üstünə, kreslonun üstünə örtmək mümkündür. Aksesuarlar çox baha olsaları çox keyfiyyətlidirlər. Hər dəfə deyirəm bunu. Belə çevirəcəm. Kosmetika üçün orqanizer var burada. 22 manat 90 qəpiyə. Həmin bunun formasında Faberlikdə var. 15 manat adıyor. Amma kim Oriflame-i sevirsə onun məhsullarından da istifadə etsin. Uşaqlar üçün yeni məhsullar var. Diş pastası. 2-6 yaş üçün 2 manat 70 qəpiyə və qızlar üçün dodaq balzamı 2 manat 80 qəpiyə. Çiyələk ətirlidir. Ətirlərdən La Roche-un tualet suyu endirimdədir 10 manata. Kim şirin ətir sevirsə. Yeni ətir kişilər üçün Internal Men 21 manat 25 qəpik əla ətri var. S8-lər endirimdədir 25 manat. Glacier-lar endirimdədir 20 manat. Antiperspirantsa 4 manat 70 qəpik. Men's Collection endirimdədir 16.90. Women's Collection. Bunda məndə olub Jasmine ətri. Biraz ağır ətirdir. 16.90. Divine Idol və Classic Divine endirimdədir 33.50. Bunları qızıl rəngli olan qabda gold adlanır 26.90. Bunları Forever 23.90. Bunlar qalıcı ətirlərdir. Yeni aksesuarlar. Burada yeni parfüm var. Adını deməyəcəm, belə göstərdim. Çünki səhv deyəcəm desəm də. Çox gözəl ətri var, parfümdür və kataloqdan istənilən məhsul aldıqda ətri 28.90-a əldə etmək olur. Mənim çox xoşuma gəldi ətir. Və kataloqun ən gözəl təkliflərindən biri bal və süd adlı krem. Bədən üçün 250 ml-dir. 8 manat 30 qəpiyə. Bunu demək olar ki, bütün müştərilər sevir, bütün alıcılar sevir. Böyük həcmli 75 qramlıq sabunu isə 2 manat 60 qəpiyə. Bu qədər. Diqqətiniz üçün təşəkkürlər.